Kürdəmirin Muğanlı kəndinin nə tibb məntəqəsi var, nə yolu, nə də poçt şöbəsi. Sakinlər bu məsələlər üçün rayon mərkəzinə üz tutmalı olurlar. Elə çətinlik də bu zaman meydana çıxır. Əlavə xərclər yaranır, vaxt itkisi olur. Əməkdaşlarımız sakinləri qayğılandıran məsələlərdən gerindicə hal olublar. Kürdəmirdə yenicə tikilməkdə olan yaşayış evində yanğın baş verir. Hadisə rayonun Qara Məhmudlu kəndində qeydə alınır. Şəhər sakini 29 yaşlı Qarayev Fəmil Adil oğlu ilə məxsus iki mərtəbəli, ümumi sahəsi 260 kvadrat metr olan ev yanar konstruksiyaları ilə birlikdə yanaraq külə dönüb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Kürdəmir rayon Dövlət Yanğınsöndürmə Mühafizə hissəsinin canlı qüvvəsi və texnikası cəlb olunub. Yanğın söndürülüb və alovun digər ərazilərə keçməsinin qarşısı alınub. Hadisənin hansı səbəbdən baş verməsi hələ ki məlum deyil, lakin ev sahibinin sözlərinə görə eyni hadisə bir həftə bundan əvvəl də baş verib. Ardarda, en yerdə yanğın çıxması artıq onlarda hadisənin kim və ya kimlərsa tərəfindən qəsdən törədilməsinə dair şübhələr yaradıb. Gecə vaxtı saat 2 tamında qonşu kənardan görüb, zəng elənib ki, qatı duman imiş, görmək mümkün deyilmiş. Taqqurtu gəlir, ev üzdə görün. Bular uzaq evə gəl, gəlib çatanda ev tamamilə yanıb şey olubmuş. Fevqalada da gəlib elə quru şeynat gəlib çatıb tamamilə yanıp məhv olub. Mən adiati qurumlara deyərdim ki, bunlara bir köməklik eləsin. Bunun tapılmasında ən böyük şey cəzası cəzasız qalmasın. Cinayət. Dedik toqdan olar. Yəni hər şey atdıq toqdan istisna şey yoxdur. Nə olduysa toqdan oldu. Amma bir həftənin içində bu ikinci cinayəti törətmə ən aşağı məxluq olan insanlara aiddir. Xahiş edirəm adiati qurumlardan da ki, yəni bu cinayətçiləri tapmaqda bizə kömək eləsin qeyd edir ki, Famil və Şamil Qarayev qardaşlarının hər ikisi hərbiçidir. Aprel döyüşləri və İkinci Qarabağ müharibəsində iştirak ediblər. Zərər çəkənlər onlara ümumilikdə 40 min manata yaxın ziyan dəydiyini bildirirlər. Məsələ ilə bağlı bütün aidiyyətli orqanlar fəaliyyətə keçib. Faktla bağlı araşdırma aparılır. Ağil Əsədov, Kürdəmir